Sumqayıt Kimya Sənaye Parkında yerləşən Azərflot Qapalı Səhmdar Cəmiyyətinin Vərəqə Şüşə İstehsalı zavodundayıq və bu zavodun fəaliyyətindən sizi yaxından tanış eləyəcəyik. Ətraflı məlumatları bizə cəmiyyətin icraçı direktoru Emil Əsənov verəcək. Emin müəllim, xoş gördük. Xoş gördük, xoş gəlmişsiniz. Təşəkkür edirik. Emin müəllim, istərdim tamaşaçılarımıza ümumiyyətlə Vərəqə Şüşə İstehsalı barədə ətraflı məlumatları verəsiniz və daha sonra zavodun fəaliyyət prinsipləri barədə danışaq. Buyurun. Şüşə vərəqi dediyimiz, ümumiyyətlə bugünkü gündə dünyada 90% istehsalatı termofarmasiya metodu ilə istehsal olunan şüşə vərəqədən söhbət gedir. Şüşə vərəqə istehsalı nə deməkdir və termofarmasiya nə deməkdir? Termofarmasiya qalay vannasında əridilmiş şüşə xəmirinin yüksək təzyiq və istilik altında tamamilə düzləşmiş səth formasında istehsalat xəttinə yönləndirilməsidir. Bu gördüyünüz yer şüşə sobasıdır. Bu sobanın daxilində 900 tona qədər xam mal əridilmiş formada şüşə xəmirini əmələ gətirir. Və burada temperatur 1575 dərəcəyə qədər yüksəlir. Əridildikdən və homojen bir şəkildə qarışdırıldıqdan sonra qalay vannasına ötürülür. Ümumiyyətlə bizim istehsalat xəttimiz iki hissəyə bölünür. Biri isti hissə, ikincisi soyuq hissə. İsti hissə ibarətdir nədən? Soba, qalay vannası, termofarmasiya metodu ilə şüşənin formalaşdığı hissə və ondan sonra soyutma xətti. Soyutma xəttində təbii ki, artıq hazır list formasına düşmüş, vərəqə formasına düşmüş şüşə soyuyaraq kəsim xəttinə doğru ilərləyir. İsti bölmədə gördüyünüz bütün hissələr, soba, qalay vannası və soyutma xətti Almaniyanın Horn şirkətinə məxsusdur. Almaniyanın Horn şirkəti 135 illik bir tarixə məxsusdur və bu sektorda bir nömrəli şirkətlərdən sayılır. Hazırda olduğumuz hissə, səhv eləmirəmsə, bir neçə mərtəbədən ibarətdir və burada hansı fəaliyyət göstərilir bu barədə zəhmət olmasa? Bəli, bu əslində gözlə görülən hissəsi, belə deyək, sıfır səviyyəsində gördüyümüz istehsalat xətti bəlkə də ən asan hissələrindən biridir. Bu istehsalat xəttində ən çətin məqamlardan biri sobanın altında yerləşmiş iki mərtəbənin tikintisi və quraşdırma prosesindən ibarətdir. Niyə görə? Çünki sobanın və qalay vannasının təməli elə qoyulmalıdır ki, üzərinə avadanlıq quraşdırıldıqdan sonra və şüşə xammalı yükləndikdən sonra onların torpaq zəmininə oturma prosesində iki binanın səviyyəsi arasındakı fərq minimumda olsun. Çünki bu minimum, bu bərabər səviyyəli oturma şüşənin təbii axarı ilə sobadan vannaya keçidini tənzimləyir. Növbəti mərhələdə sobanın sonunda qalay vannasına çıxmadan öncə şüşə xəmirinin homojen şəkildə son bir qarışdırılması baş verir. Bu gördüyünüz qollar vasitəsilə o qarışdırma həyata keçirilir. Bütün xəttimiz simetrikdir. Sağda gördüyünüz hər bir şey sol tərəfdə də eynilik təkrarlanır. Ümumiyyətlə, müəssisəmizdə 3 tip şüşə vərəqə istehsal olunur. Bunlar şəffaf şüşələrdir. Rəngli şüşələr, mavi, yaşıl, boz və qəhvəyi rənglərdə və hər növ rəngli və rəngsiz şüşənin reflektiv təbəqə ilə örtülmüş şüşələrdə istehsal edirik. Bu reflektiv təbəqə nədir? Kənardan baxanda güzgü kimi reflektiv olunan, amma içərdən baxıldıqda normal şüşə kimi görsənən təbəqədir. Burada qalay vannasında gördüyünüz bu qollar, top rollerlər deyirik bunlara. Bu qollar vasitəsilə şüşənin qalınlığı və enliliyi tənzimlənir. Artıq bu hissədə şüşə xəmiri sobadan qalay vannasına minimal müəyyən ölçü ilə keçir və top roller sayəsində çıxacaq məhsulun qalınlığı və enliliyi tənzimlənir. Operatorlarımız 24 saat istehsal xəttinə nəzarət yetirir və bütün göstəricilər artıq böyük gördüyünüz monitorlarda görsənir. Burada peçin içində yanma prosesini görə bilirsiniz, içərisində şüşə xammalı görsənir. Bu, ortada gördüyümüz qalay vannasıdır. Gördüyünüz kimi o qolları da görə bilirsiniz ki, şüşənin enliliyini və qalınlığını tənzimləyir. Bu, bizim istehsal edəcəyimiz məhsulların stendidir. Bu stenddə siz artıq az öncə bildirdiyim bütün şüşələri, rəngləri görə bilərsiniz. Əlavə bir məlumatı da bildirim ki, müəssisəmiz buraxacağı şüşələri Qarabağ Glass brendi altında istehsal edəcək və daxili bazarda və xarici bazara da ithal edəcək. Ümumiyyətlə, gündəlik istehsal nə qədərdir? Gündəlik istehsal gücümüz tonla desək 250 tonda gücləndirilmiş rejimdə 300 tona qədər çıxa bilir. Kvadrat metr ekvivalenti ilə danışsaq, 4 millimetrlik standart şüşə
üzerinden geçsek, illik 9 milyon kvadrat metre kadar şişe istehsal edebiliriz. Günlük təqribən 20-23 min kvadrat metre arasında şişe istehsalı hayata geçirilir. Ümumiyyətlə, bazarda müəyyən standartlar var ki, artık oturuşub. Bu standartlar 3 əsas növ üzrə, 3 əsas ölçü üzrə aparılır. Bunlar jumbo dediğimiz ən böyük ölçülü şişe vərəqələrdir. Bunların ölçüləri 6000 mm uzunluğunda və 3210 mm enliliyindədir. Təqribən 20 kvadrat metrə yaxın bir şişe vərəqədir. Digər ikinci standart ölçü DLF dediğimiz ölçüdür. 3210 mm'nin uzunluğunun 2250 mm enliliyində olan şişelerimizdir. Üçüncü standart ise split dediğimiz DLF'in tam yarısı. 1605 mm'nin 2250 mm olan ölçülərdir. Keyfiyyətinə görə digər şişelerden neyle fərqlənir burada istehsal olunan şişeler? Ümumiyyətlə, keyfiyyət baxımından dünyada şişenin sinifləndirilməsi var və beynəlxalq standartlara əsasən. Və bu sinifləndirmə M0 ən yüksək keyfiyyət, M1 yenə birinci klas və belə davam edərək M7, M8-ə qədər gedir. Bizim istehsal etdiyimiz şişə məhsulları 90% çıxan məhsul M0, M1 sinifinə aiddir və bu da o deməkdir ki, bizim şişələrimiz istədiyiniz ölkədə, dünyada birinci növ, birinci klas şişə kimi satışa sunula bilər. Şişə istehsalının məhz zavodun bu hissəsindəki gedən prosesi necə adlanır və burada hansı proses baş verir? Bu hissə horna aid olan isti bölmədəki ən son üçüncü hissəmizdir. Burada artıq şişə formalaşmış şəkildə qalay vannasından çıxır və soyma prosesindən gedir. Soyarıq tam formalaşır. Dördə yaxın bunkerimiz var. Bunların hər birinin fərqli bir təyinatı var. Bu ilk gördüyünüz şişə, ilkin şişə çıxarkən o təmiz olmur. Çünki o ilkin çıxarkən onun üzərində qalay parçalar olabilir. Şişə tam bu enlilənmiş bir formada çıxmır. Və bu su qəza bunkeri sırf ilkin çıxan şişənin kəsmə xəttinə getməməsi və oradakı xətti zədələməməsi üçün istifadə olunur. Burada bu gördüyünüz xəttin üzərindəki kranlardan su tökülərək yüksək istiliyə malik olan şişəni, burada temperaturu 90 dərəcədir, üzərinə su töküldü, o artıq qırılaraq, xırda parçalaraq bunkerə tökülür. Bunkerə tökülmüş şişə bulunduğumuz mərtəbənin altındakı konveyer xətti boyunca yenidən geri xam mal ambarına qayıdaraq, CO-ları yüklənərək istehsal prosesində qaytarılır. Ümumiyyətlə, istehsalatımız tullantısızdır. Qırılan bütün şişə parçaları daima yenidən istehsalda geri qayıdılır. Ümumiyyətlə, sobanın içində yüksələn xam malın 30%-ə qədər hissəsi yenidən istifadəyə qaytarılan şişə qırıntıları təşkil edə bilir. Bu isə artıq soyuq bölmə dediyimiz hissədir. Burada əsasən İtaliyanın Botero şirkətinin texnologiyasından istifadə olunur. Burada gördüyünüz bunkerlərdə yenə keyfiyyətə nəzarət, əgər hər hansı bir qəza vəziyyəti olarsa, qırılmış şişənin xəttdə davam etməməsi üçün yenə bunkerlərə yönləndirilərək yenidən istehsalda göndərilir. Burada gördüyünüz püskürtücülər, hava püskürtücüləri şişənin üzərindəki ola biləcək tozu və s.-ni təmizləyir və bir sonraki ISRA Vision avadanlığı onları pürüzsüz və xətalar üçün, defektlər üçün skan edir. Əgər bu skan nəticəsində hər hansı bir defekt və yaxud da ki cızıq nəzərə çarparsa, artıq ağıllı kompüterlər vasitəsilə kompüter özü qərar verir ki, hansı hissəsi kəsilməlidir və yenidən istehsalda göndərilməlidir, hansı hissəsi isə hansı ölkələrdə istehsalatı tamamlayıb ambara yığılmalıdır hazır məhsul olaraq. Bu gördüyünüz hissədə o qollar, enliliyi və qalınlığı tənzimləyən top rollerlərin, qolların bıraxdığı xəttdəki yan izlər yağlanır və bir sonraki mərhələdə onlar cızılaraq xəttin digər hissələrində kəsilir. Burada gördüyünüz məqam yağlanmış kənarların cızılması prosesidir. Bir sonraki mərhələdə isə şişələr eninə artıq cızılaraq kəsilmə yerləri və qırılma yerləri tənzimlənir. Bu gördüyünüz hissədə snap prosesi dediyimiz gedir, qırılma və xəttdə qaldırılaraq şişə qırılma prosesindən keçir. Şişə istehsalatı fasiləsiz istehsalat sayılır və bunun üçün 24 saat 365 gün istehsalat bayram və yaxud da tətil demədən davam edir. Bu gördüyünüz ikinci kabində şişənin kənarları, cızılmış hissələri çəkicilər vasitəsilə təzyiq qoyularaq o hissələrdə yenə qırılma prosesindən keçir. Artıq
xəttdən götürüləcək ölçülərə varmış oluruq. Ümumilikdə Azərbaycandakı şüşə vərəqə bazarına diqqət yetirsək, görərik ki, bugünə kimi bütün binalarımızda istifadə olunan şüşələrin hamısı ölkəyə idxal olunur. Bu, heç də az olmayan miqdarda xarici valyutanın ölkədən çıxışı deməkdir. Bizim hədəfimiz odur ki, yerli istehsalat sayəsində yerli emalçıların və tikinti şirkətlərinin idxal şüşəyə olan tələbatını azaldaq və onu yerli istehsalatla əvəzləyək. Bu, öz növbəsində ölkədən xaricə çıxan valyutanın azalmasına gətirib çıxaracaq. Digər tərəfdən bizim ixrac potensialımız olduğu üçün qonşu region ölkələrə, Türkiyə, Gürcüstan, Rusiya kimi, Qazaxıstan kimi ölkələrə ixrac potensialımız var. Bunun sayəsində biz ölkəyə əlavə olaraq xarici valyuta gətirməyə cəhd göstərəcəyik və bunun sayəsində ölkənin ticari balansını müsbət yöndə töhfəmizi verməyi planlaşdırırıq. İstehsalat xəttinin ən sonunda artıq hazır ölçülərdə olan şüşələrin robotlar vasitəsilə qaldırılıb piramidalara yığılma prosesi və oradan da ambar avadanlığı vasitəsilə ambarda yerləşdirilir, satışa hazır bir şəkildə. Bu gördüyünüz iki robot Fanuc şirkətinin robotlarıdır, dünyanın ən müasir robotlarıdır və onlar özləri şüşənin ölçüsündən asılı olaraq onları piramida necə yığacaqlarını qərar verirlər və şüşələr paket halında yığıldıqda nizamları elə olur ki, 0.5 mm-dən artıq kənarları çıxmır. Hamısı düz üst-üstə yığılır. Bu robotlar eyni anda split ölçüsündə olan, ən balaca ölçü olan 1605 mm-in 2250 mm-in ölçülü şüşə vərəqələri iki vərəqə eyni anda qaldırıb bir-bir özü qərar qəbul edib necə qoyacağını bəlirləyir. Artıq xəttimizin sonunda hazır məhsul ambarımıza gəlib çatdıq. Burada gördüyünüz kimi yanlarında stikerləri də çap olunur sistemlə. Bu bizim idarə etmə sisteminin xüsusi bir parçasıdır. Bu idarə etmə metodu vasitəsilə çıxan stikerlər üzərində biz hər bir şüşənin bütün texniki göstəriciləri qeyd olunur. Buradan gördüyünüz kimi, məsəl üçün burada 6000 mm, 3210 mm olduğu bəlirlənir ki, jumbo şüşələrdir. İçərisində 15 şüşə vərəqəsi olduğu qeyd olunur, hər birinin qalınlığı 4 mm. Bu keyfiyyətlidir, M1 burada göstərilir, net çəkisi 2781 kilo və buradakı QR kod vasitəsilə biz bu şüşələrin hansı növbədə, hansı növbətçinin rəhbərliyi altında istehsal olunduğunu, yenə satışdan öncə maşınları yükləmədə hansı müştəriyə satıldığı, nə vaxt satıldığı hamısını qeydiyyatda saxlaya bilirik. Emin müəllim, müsahibəyə vaxt ayırdığınız üçün təşəkkür edirəm sizə. Çox sağ olun, vaxt ayırıb gəldiyiniz üçün minnətdarım. Qeyd edək ki, müsahibimiz Sumqayıt Kimya Sənaye Parkında yerləşən Azərflot Qapalı Səhmdar Cəmiyyətinin icraçı direktoru Emil Həsənov idi və biz Vərəqə Şüşə İstehsalı Zavodunun fəaliyyəti ilə sizi yaxından tanış etdik. Siz isə realı izləməkdə qalın.